Şəmkir polisinə daxil olan növbəti əməliyyat məlumatı öz təsdiqinə tapıb. Polis əməkdaşları rayon sakininin üzərindən xeyli miqdarda narkotik vasitə olan marixuana aşkarlayıblar. Şəmkir rayonu Qapalı kəndində anadan olmuş, 1993-cü il təvəllüdlü, əvvəllər məhkum olmuş İsmailov Samir Yusif oğlu narkotik vasitələrin qanunsuz dövrəsində şübhəli bilinib saxlanılaraq Şəmkir rayon polis şöbəsinə gətirilmişdir. Şəmkir rayon polis şöbəsində onun üzərinə keçirilmiş baxış zamanı əynindəki gödəkçənin iç cibindən bir ədəd selofan torbaya bükülmüş, 466.98 qram çəkidə narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Polislər Samir İsmailovu rayon avtovazqalında saxlayıb. Mingəçevirdə ofisiant işləyən Samir İsmailovun niyyəti narkotik olan ehtiyacını ödəmək olub. 2013-cü ildə oğurluq etdiyi üçün məhkumluq həyatı yaşayan Samir 3 il sonra yenidən eyni aqibətlə üzləşməyə yaxın olduğundan heç də peşman görünmür. Kanalın qırağından yığmışdım Alabaşdı kəndindən. Onu da keçən il yayda yığmışdım. Gətdim Qərəcəmirdə sahədə açıq qoydum. 3-4 gün orada qurudu. Sonra paketə doldurdum, apardım, çolluqda gizlətdim. Paketi götürdüm, tutkanın burasına koydum, geldim avtovağzala şirketen Mingəçevirə. Onda da tutuldum. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb, istintaq aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Şəmkir.